Bu yaxınlarda Zaur 5-5-də qonağına bir sual ünvanladı. Məncə peşəkar aparıcı bu sualı verməzdi. Özümü aparıcı saymasam da, bir prodüser kimi Zaurda bu nöqsanı gördüm. Bu sözləri prodüser aparıcı Tarix Əliyev hər şey daxili verişində deyib. O aparıcı Zaur Kemalla bağlı qalmaqallı açıqlama verib. Torik bildirib ki, onun müğənni Şəbnəm Tozluya verdiyi sual yanlış olub. Şəbnəm Tozluya sual verdi ki, kimləri indi daha populyar hesab edirsən? Şəbnəm adlar sadalıdır. Getdiyim məclislərdə Damla, Üzeyir Mehdizadə, Talib Tali, Pərviz Bülbülə, Türkanı və özümü. Mən amma buradan prodüser kimi deyirəm ki, 16 ildir prodüserim. İdarə və təşkil etdiyim toylarda onlarla bir dəfə də olsam bir yerə düşməmişəm. Niyəsini deyim sizə. Eltonla işlədiyim bu 5 ildə 500 toy təşkil etmişəm. Heç birində onlardan birini görməmişəm. Bugün Brilliant Dadaşova, Aygün Kazımova, Röya, Eyyub Yaqubov, Tənzali Ağayev olduğu yerlərdə də mən sizi görməmişəm. Ona görə də biraz sual verəndə nəzərə almaq lazımdır ki, hər bir müğənninin və onun çevrəsində olan müğənnilərin öz tamaşaçısı, öz dinləyicisi var. Yeniçən qızı açıqlamasında Tolikın bu iddiamına cavab verən Zaur Kemal, həmkarının onun barəsində bu sözləri söylədiyinə inanmadığını deyib. Tolik ilə eyni telekanalda çalışırıq. İnanmıram ki, o mənim barəmdə belə sözlər desin. Mən indi verilişə baxacam. Sonra da onunla danışıb məsələni aydınlaşdıracağım.